Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov. Bu günləri yenə bəzi şeylərə toxunmaq istəyirəm. Tarixəmdə mən tapıb çıxartmağı xoşlayıram. Bu yaxınlarda Azərbaycanın Moskvadakı səfiri necə Polad Bülbüloğlu qatıqladığı Qarabağa, Xankəndiyə ermənilər yaşayıcı Muxtar Ermənistan vilayəti verilsin. Boyu yerə soxun. Saçından, saqqalından tutar Polad Bülbüloğlu. Bu günləri də Ukraynada Azərbaycanın səfiri Elmirə Axundova belə bir şanlı müraciət edib Putinə ki, Vladimir Putin Azərbaycana Rusiyanın sürməqamları gətirməyə üzə görə sizə minnətdarlıq edirəm, yaxşı gəldiniz, sülhü yaratdınız. Elmirə Axundova, Ukraynanın səfiri, təqsir sizdə deyil. Səni kimi, Polad Bülbüloğlu kimi Rus meyilli xainləri Xarici İşlər Nazirliyi dedi ki, orada otusturub, gərək bu müraciətdən sonra sizləri Bakıya çağırıydı. Sənin bu sözündən sonra Ukrayna prezidentinin xanımı Olga Səfirovna Zelenskaya bütün səfirlərin iştirakı ilə həyat yoldaşlarını ziyafət verdi. Niyə sənə çağırmadılar? Qoy mən səni niyə sənə çağırmadılar? Ona görə ki, necə Rusun əli ilə Qarabağımız alınıb 27-28 il erməniyə vermişdi. Eləcə də Kırımı Ruslar girib naqlı zəbd edirlər. Elə bilirsiniz, bunları bilən yoxdur. Elə bilirsiniz ki, Elmira Axundova sizin hər kəlməviz Ukrayna xüsusi xidmət orqanları tərəfindən dinlənilməyir. Başın bilir səni nəyə qatışır. Ayın 18-i Ukraynanın baş prokurorun yanına gelib demək ki, Maksud Mahmudov, tez bazar görün, ona siyasi sığınacaq verilməsin dala qaytanında. Allah şükür, əlimiz hər yana çatır. Və yaxud səfirliyindəki o bazar, korrupsiya bazarın var. Otusturum, sonra da Azərbaycandan ya Envedədən gəlib, ya Tıxıdan gəlib. Şahin Əliyev məhkəmələrə düşüb az qalıb davanlarını yalasın. Maksud Mahmudovu xeyrinə qərar verməyində. Çən Elmir Axundova belə şeyləri eləyincə, Luçi, sən bu günləri Putinə minnətdarlığı bildirincə 44 gün, gecə gündüz o soyğun altında bu soyuq torpağın altında şəhid olanlar, yaralılarımız və döyüşən bağlılarımıza sən minnətdarlığı bildirməliydin. Sən Erdoğana minnətdarlığı bildirməliydin ki, İlham Əliyevə gəldi çiğin-çiğinə onun yanında diyandı bu 44 gün müharibələrdə. Sən yerə İlham Əliyevə minnətdarlığı bildirəyədin ki, nə qədər olmuş Ali Baş Komandadır, 7 yeri aldı. Sən amma nə elədin? Vladimir Putin, sizə təşəkkür edirəm. Eləyərsən də, səni kimi Polad Bülbüloğlu kimi, Ramiz Mehdiyevlər, Eldar Mahmudovlar, mən nə bilim o qədər siz ki, hamınız Rusa qulluq eləyənlərsiz. Hamınız. Bax, mən Kiyevdəyə. Mənim bu çıxışımdan sonra gedərsən yenə Ukraynanın baş prokurorunun yanına və yaxud Azərbaycanlı Sokarın qardaşının yanına Səfran Mamedov, Cingiz Mamedovun yanına ki, tez edin, Maksudu tutun, qoyun içərdə. Mənim bu çıxışımdan sonra mən biləm ki, mənə hamda bir pisliklər var eləyəcəksən. Elə, bu video YouTube-dan tarix də silinməyəcək. Bugünkü tarix 19-u silinməyəcək. Rusu, Putini, Azərbaycan xalqının qatı düşmənini, bugünün düşməni yox, illər boy olan düşməninə sən minnətdarlıq edirsənsə, səndən səfir olmaz, səndən Azərbaycan xalqını Ukraynada dəstəkləyən və tərəfində deyənən olmaz. Bax, bunu mən Maksud Mahmudov sənə deyirəm, Elmirə Axundova. Bir daha deyirəm, sənin yerin səfirlidir. Səfir olan xanım bugünkü gün dövlətinə xələl gətirilməzdir. Bugünkü gün ikinci kərəm deyirəm, bütün ziyafət verildi burada səfirlərə, xanımlarına, amma səni çağırmadılar. Bilirsən niyə? Çünki Putin kimi şərəfsizlər 4 ildir, 5 ildir
Bizim nece Qarabağı zorla almışlara, Kırım'ı helal alırlar. İndi otur fikirləş. Elmira Axındova. Sağ olun əzizlər.